Dostlar salam. Size bir pis, bir yaxşı xəbərim var. Pis xəbər odur ki, hədəflərinizi, məqsədlərinizi həyata keçirmək üçün sehirli dəyənək yoxdur. Yaxşı xəbər odur ki, o sehirli dəyənəyin malik olduğu güc qədər güc sizin daxilinizdə var. Özünüzü inkişaf etdirmək üçün, məqsədlərinizə çatmaq üçün. Sadəcə o gücünüzü düzgün istifadə eləməlisiniz. Bunun üçün sizə 3 sadə məsləhət verəcəm. 1. Başqaları ilə özünüzü müqayisə eləməyin. 2. Digərlərindən gözləntilərinizi minimuma indirin. Özünüzə çünki ən yaxşı köməyi yalnız özünüz edəcəksiniz, ən yaxşı məsləhəti özünüz verəcəksiniz. 3. Şəxsi inkişafınız üçün hər gün yatırım eləyin. Bu, həm kiçik bir məqalə öyrənə bilərsiniz, həm trendləri izləyə bilərsiniz. Yəni, bax balaca da bir şey olsa, məhz özünüz üçün ayırdığınız vaxtda özünüzə fokuslanın. Yadınızda saxlayın ki, həyatınızı dəyişdirəcək yeganə qəhrəman siz özünüzsünüz.